Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Dünya ülkeleri omikron ştamı ile bağlı sert tedbirler görmese de müeyyen məhdudiyetler koyuldu. Hesab edirəm ki, ölkədə ciddi qapanmalar olmasa da, fevralın 15-dən epidemioloji vəziyyətə uyğun olaraq addımlar atılabilir. Bir az xəbər verir ki, bu sözləri Bakıfsə açıqlaması zamanı tibb elmləri doktoru Profesör Adil Qeybulla danışıb. Ekspert əlavə edib ki, omikron ştamına əhalinin böyük hissəsinə yoluxur. Bugün biz dalğanın içində yaşayırıq. Omikron ştamı çox yoluxucudur. Yoluxmadan bir neçə saat sonra klinik əlamətləri özünü göstərir. Əvvəlki ştamlar isə bir neçə gün ərzində özünü göstərirdi. Bu ştamın sürətlə yayılması artıq göz qabağındadır. Yoluxanların sayının rekord həddə çatmasını görürüksə, nə qədər qeydiyyata düşməyən xəstələr də var. Ona görə real rəqəmlər əslində çoxdur.